Ermənistan 30 ilə yaxın müddətdə işğal altında saxladığı vaxt ərazilərimizi mina, partlamamış hərbi sursatlar, müxtəlif partlayıcılarla çirkləndirib. İndi ərazilərimizin təhlükəli vasitələrdən təmizlənməsi prosesi həyata keçirilir. Çox təəssüf ki, işğaldan azad edilən ərazilərə qanunsuz səfər edənlər hələ də var və əksər vaxtlar belə davranışlar faciələrə yol açır. Minaya düşərək sağlamlığını itirən vətəndaşımızın sizə sözü var. İzləyək. Mənfur düşmənin torpaqlarımızda bastırdığı minanın daha bir qurbanı. Tərtər rayonu Borsunlu kənd sakini Niyaməddin Verdiyev. Fevral ayının 22-sində malqara otararkən minaya düşüb. Nəticədə sağ ayağını dizdən aşağı itirib, sol ayağından isə çoxlu sayda qəlpə yaraları alıb. Partlayış anı isə ona elə bir kabus yaşadıb ki, hələ də təsirindən çıxa bilmir. Elə açıldı, mən də havaya qalxdım, düşdüm. Bax, belə bu vəziyyətdə qılçım itirdim. İtirdim, ondan sonra sürünə-sürünə çıxdım səngərin qırağına. Kimsə gəlib mənə çıxardar, miniyə düşər. Zəng elədim maşına, maşın 5 dəqiqə çəkmədi, gəldi mənə götdü. Həmən ələrizdən. Dərhal xəstəxanaya çatdırılan Niyaməddin Verdiyev əməliyyat olunub. İki övlad sahibi olan Borsunlu sakini indi iki qat əziyyət çəkir. Bir tərəfdən əmək qabiliyyətini itirməsi, digər tərəfdən çəkdiyi ağrılar. Onun xəbərdarlıqlara məhəl qoymayaraq işğaldan azad edilən ərazilərə, icazəsiz səfər edənlərə sözü var. Deməni görürlərsə, pis qılçadı, məsələn, miniyə düşüb, kəsilib. Zulüm çəkirəm, ağrı çəkirəm, heç kim heylə yerə yaxınlaşmasın. Evim batısı mənəm, mən dolandırıram. İndi bax, qılçam belə olub. Ağrılar çoxdur, yəni sızqılar çoxdur, durmaq olmur. Minadır bu. Zəhərli maddədir. Vurub yandırır, əziyyət verir. Bax, heylə yerlərdən qıraq dursunlar. Ağla gələn və gəlməyən yerlərdə mina bastıran düşmənin məqsədi xüsusən dinç sakinlərin ölümünə yol açmaqdır. Düşmənin bu məkirli niyyətinin baş tutmasına imkan verməyir. Vicay Cahangirli, Mahmud Rövşənoğlu, ATV Xəbər, Tərtər, Borsunlu.